Sujetimiz var. Gəlin izləyək, freelance işçilərdən danışacağıq. Sərbəst qrafikdə işləyən insanlar çoxdur və belə insanlar... Koronavirusun həyatımıza gətirdiyi ən böyük yeniliklərdən biri. Sən demə evdə də oturub o işləri görmək olurmuş. Heç işə getməyə ehtiyac yoxmuş. Hansı sahələrdə? Və ümumiyyətlə bunun nə dərəcədə xeyri var? Riskləri, təhlükəsi, mənfi müsbət tərəfləri, bütün bu haqda ətraflı növbəti sujetimizdə. Freelancer dedikdə ştatdan kənar işçi ya da sərbəst işçi başa düşülür. Belə işçilərdən biri də Kamil Ağaverziyevdir. YouTube-dan öyrəndim, yəni belə deyək də, ilk dərslərimi YouTube-dan başladı. Akademiyanı bitirdikdən sonra 2 il freelancer olaraq evdən işlədim. Freelancer işləyərdə qatıq, yəni bir neçə şirkətlərlə işləməyə başladım. Bəli, saatlarla işə gəlmək, ofisdə olmaq məcburiyyəti, hansısa şirkətdə rəsmi qeydiyyat yoxdur. Sifarişlər alınır, müəyyən müddətdən sonra iş təhvil verilir. Xidmətə göstərməmişdən qaba, əvvəlcə onlara portfolyomu və CV-mi və işimi haqqında qısa olaraq məlumat verirəm. Draft versiyalar, yəni draft versiyasız müştəriyə nəsə təqdim etmək düzgün olmaz. Məsəl üçün, tutalım ki, poster hazırlayacağım 1 saat, 2 saat, 3 saat. Göndərəndən sonra müştəri deyəcək ki, yox, mən istədiyim formada poster deyil. Ona görə draft versiya olaraq əvvəlcədən təqdim edirəm. Kamil Ağaverdiyev deyir ki, bu cür işləmək mahiyyət etibarı ilə 9-6 rejimində işləmək kimidir. Fərq odur ki, burada müdirə müştəri əvəzləyir. Müştəriyə poster göndəririk, yəni müştəri deyir ki, 5 dənə edit lazımdır. Amma ki, ofisdə məsəl üçün edit edirsiniz, bir dəfə, iki dəfə edit lazımdır onu. İş rejimində deadline-lar, yəni proyektin təhvil veriləcəyi son tarix çox önəmlidir. Bu tarixi düzgün seçmədikdə müştərinizi itirə bilərsiniz. Ödəniş məsələsinə gəldikdə... Posterin bir qiyməti 10-15 dollardan başlayırsa, təbii ki, bunun animasiyası artır, 50-100 dollar arasında dəyişilir. İndi işin yəni, çətinliyinə və zamanına baxaraq qiymət qoyulur. Qəhrəmanınız həmişə bu formada işləmək fikrində deyil. Freelance işləməyə yeni başlayanlara da sözü var. Freelancer yenə deyim ki, uzun müddətli iş deyil. Ona qədər yəni, müqavilə ilə olan iş olsa daha yaxşı olar. Məsələyə hüquqi nöqtəyi nəzərdən baxdıqda işlər tamamilə dəyişir. Bizdə daha çox xidməti müqavilə ilə işləyənlər, xidməti müqavilə ilə iş görən adamlar özlərini freelancer zənn edirlər. Azərbaycanda freelance iş yeri deyəndə daha çox adamların sərbəst iş qrafiki və yaxud da evdən işləməsi nəzərdə tutulur. Konkret olaraq Avropa ölkələrində bu freelancer deyəsində qanunla tənzimlənir. Amma Azərbaycanda bu konkret olaraq qanunvericimizdə freelancer anlayışı yoxdur və bu kimi qəbul olmuyor. Bu həm əsas iş yerində ola bilər, həm əlavə iş yerində ola bilər. Bizim əmək məcəlləmizdə də əsas və əlavə iş yerləri tənzimlənibdir. Hüquqşünasın sözlərinə görə freelance işlərdə xidməti müqavilə bağlanmalıdır. Əks halda... Xidməti müqavilənin bağlanmaması isə şəxslər gələcəkdə bir-birindən tələblərini, öhdəliklərini müqavilə olmadığına görə pul almağın, pul verməyi sübut eləyə bilməzlər, görülmüş işləri sübut eləyə bilməzlər, bunun üçün məhkəmə mübahisəsi olar, o insanlar ortada pul itirmiş olacaqlar. Qeyd edək ki, freelance işlərdə kompüter proqramlaşdırması, web dizayn, grafik dizayn, tərcümə, hüquq, memarlıq, fotoqrafiya kimi peşələrə aiddir.